Dünən Kəlbəcərdə baş vermiş hadisənin yeni görüntüləri yayılıb. Hadisə nəticəsində ikisi jurnalist olmaqla 3 nəfər həlak olub, 4 nəfər yaralanıb. Qeyd edək ki, 10 noyabr sazişindən sonra ümumilikdə Ermənistan tərəfindən yerləşdirilən müxtəlif növ minalar və partlayıcı qurğuların partlaması nəticəsində 7 hərbi qulluqçu, 20 mülki şəxs həlak olub, 86 hərbi qulluqçu, 29 mülki şəxs isə yaralanıb. Kimdir o? Sirajdı o. Sirajdı, ay Allah. Ay Allah. Normal keçmək istəmirik. Çəkdirəm, amma qadırlar çək. Sirajdı. Amma diyandır, amma diyandır. Biz indi özümüz götürməyik. O kimdir? O tikə-tikədir. Naşko karakter.